Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcəridə, Məlik Aslanov küçəsində marşruttan 100-150 metr məsafədə 4 sotun içində 4 otaqlı bir həyət evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara ev qismət eləsin. Buyurun, baxın, sona qədər izləyin ki, ev haqqında sizə məlumatlarım vereyim. Hörmətli izləyicilər, evi öz eviyyəsi şəxsi özünə tikdirdiyi 4 otaqlı bir evdir. Bura həyətyanı sahəsidir. Həyətində ayrıca bağı, bağçası var. Əlavə də tikilişi var, hörmətli izləyicilər. Demək, burada həyətində ayrıca bir 2 otaqlı ev var tikib. Yəni, kirayə vermək mümkündür. Bax, burada tikiş var. Təəssüflər olsun ki, qapıları bağlıdır. Amma hazır otaqlardır, hazır evdir. Həyətyanı çəkirəm, yan tərəfləri hamısı açıqdır, havalanmaya uyğundur, şüşələri hamısı pəncərələrinə gün ışığı düşür. Həyəti tamet daşlarla döşənib, səliqəli bir həyət evidir, hörmətli izləyicilər. Demək, həyətə heç bir pəncərə baxmır. Həyətin qabağında ayrıca çardağı var. Yenə də qırağdan ətraflı çəkirəm, hörmətli izləyicilər, diqqətlə baxın. Evdə təmirli evdir. İndi evin içində çəkəcəyik. Keçəyim bu yan tərəfinə də, yan tərəflərində də məsafə var. Havalanmaya uyğundur. Raşotkaları hamısı qoyulub, hazır evdir, gir yaşa vəziyyətində olan evdir. Hal-hazırda evin içində yaşayış var. Qeyd edirəm, eviyyəsi özünə şəxsi tikdirdiyi evdir. Kürsüsü də təxmini 5-6 daş olar. Keçən evin içindən tanış olan hörmətli izləyicilər. Hörmətli izləyicilər, demək, bura giriş hissəsidir. Bir girişdən sağ tərəfdə burada bir mətbəxtdir. Bura mətbəx hissəsidir. Demək, bu dəhlizdən də burada sol tərəfdə bir keçən kimi bir sanuzeldir, yəni hamamdan sanitar qovşağı bir yerdədir. Tam təmirli, səliqəli bir sanuzeldir. Getdən çəkirəm, hörmətli izləyicilər, baxın. Həyətində də sanitar qovşağı var, hörmətli izləyicilər. Bu, burada yenə bir dəhliz hissəsidir, bu, burada genişdir. Hətta burada stol oturmağa divan qoyulub genişliyinə görə. Keçən indi otaqlarla da tanış olalım. Demək, burada da bir əlavə bir bir 12 kvadratlıq yataq otağıdır, uşaq otağıdır belə deyək, hörmətli izləyicilər. Demək, bir sağ tərəfdə də burada yenə də bir uşaq otağıdır. Bir yataq otağı da buradadır. Hörmətli izləyicilər, ev demək mərkəzə yaxındır. Maaşda da yaxındır. Burada zal hissəsidir. Diqqətlə çəkirəm, baxın. Ev təmir vəziyyətdədir. Hörmətli izləyicilər, kombi sistemləri hamısı üstündədir. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Bəyənməyi unutmayın, abunə olmağı unutmayın. Allah ev olmayanlara ev qismət eləsin. Kimi alsa Allah xeyrin versin.